hafta olduğu gibi yine de heyecan dolu yarışlarımızla karşınızdayız. Ama evvelce gelin yarışta iştirak edecek dostlarımızı yakından tanıyak. Görek hansı mektepte okuyorlar ve gelecekte kim olmak istiyorlar? Yakin ki bu sağlık dostlarımıza çok verilmiş. Büyüyende kim olmak isterdin? Uşaklıktan her birimizin kurduğu hayaller var ki... Ay, büyüyende hansı bir şey yerleneceğim? Ne zaman büyüyeceğim? Nice bir olacağım? Bunu ise yalnız büyüdükten sonra görmek olar ki... Kimler arzusuna çatıp, kimler fikrini değişip... Kimler ise tamamıyla farklı senede yerlenirler. Şahsen benim arzularım sonsuz ve tükenmezdir. Pez uşaqlar kimi, ben de müəllimime bakıp müəllim olmak istemişim. Sonra anamın arzusuyla həkim olmak istemişim. Bugün sizinle birge burada olmağını da gördüğünüz kimi, jurnalist olmak həvəsindeyim. Ancak ne olacağımı məktəb bitirdikten sonra karar versen yaxşıdır. Hə uşaqlar? Bəs siz niye danışmırsınız? Elə mən danışıram. Deyin görüm, siz böyüyəndə hansı peçələrə yerlənmək istərdiniz? Mən Cəfər və Vəfa 33 saylı tam orta məktəbin 4-cü sinifində oxuyuram. Böyüyəndə müəllimə olmaq istəyirəm. Mən İsmiyev Səyid, 33 nömrəli tam orta məktəbin 4-1 sinifində oxuyuram. Böyüyəndə futbolçu olmaq istəyirəm. Mən Abdullayev Fidan, 33 saylı tam orta məktəbin 4-1 sinif şagirdiyim. Mənim arzum böyüyəndə həkim olmaqdır. İnşallah. Mən Orucova Ruhiyə, 33 saylı tam orta məktəbin 4-1 sinifinin şagirdiyim. Böyüyəndə isə arzum budur ki, hüquqşünas olun. Ay Ulduz komandası, bəs siz? Mən Rızaev Nofər, 33 nömrəli məktəbin 4-2 sinifində oxuyuram. Mən böyüyəndə polis olmaq istəyirəm. 33 nömrəli tam orta məktəbin 4-2 sinifinin şagirdi İbrahimova xanım. Böyüyəndə vəkil olmaq istəyirəm. Mən Cəfərov Əkbər. 33 saylı tam orta məktəbin 4-1 sinif şagirdiyəm. Böyüyəndə Fövqəladə Hallar Nazirliyinin akademiyasına daxil olmaq istəyirəm. Mehdiyeva Nazirin 33 nömrəli tam orta məktəbin 4-2 sinifində oxuyuram. Mən böyüyəndə həkim olub bütün xəstələrə kömək etmək istəyirəm. Çox gözəl. Ümid edirəm, hər biriniz arzularınızı çatırsınız. Bilirsiniz, hərdən xəyal quracaq. Bütün dostlar böyüyüb, hər biri bir sahədə özünü göstərib və sonra mən bütün dostlarımla bir araya gəlib keçmişdən danışaq. Hə dostlar, sizcə biz gələcəkdə bir araya gələ bilərik? Bəli. Şəxsən mən çox istərdim ki, biz elə bu dostlar verişində bir araya gəlib söhbət edək. Hə, necə arzudur? Mən dedim axı, arzularım sonsuz və tükənməzdir. Mənim arzum gələcəkdə bir çox yarışlarda iştirak etmək və qalib gəlməkdir. Burada gəlib yarışacağımızı eşitdikdə çox həyəcanlandım. Çünki yarışmağı çox sevirəm. Nə deyirəm ki, yarışmağı belə sevdiyinə görə nə səni, nə də ki, digər dostlarımızı çox gözlətməyəcəm. Elə ekran başındakı dostlarımı da çox gözlətmədən, keçid alıram birinci oyunumuza. İlk oyunumuz ağaçda hərf var oyunudur. Bu oyun öhdəsinə girə biləcək iki dostumuz buyursun buraya. Komandalarımız deyəsən seçimi əvvəlcədən edib. Aranızda kim hansı oyunda oynayacaq seçmisiniz? Bəli, birimiz bacarıqlı, birimiz çox cəldik. Birimiz də yaddaşı güclüdür. Məsələn, mən hesablamağı yaxşı bacarıram. Ay, nə yaxşı. Deməli, oyun zamanı 12 seçim üçün çox gözəməli olmayacaq. Belə, oyunun qaydasını sizə başa salın. Gördüyünüz kimi ağacda müxtəlif rəngdə hərflər asılıb. Buyurun, bu sizin səbətləriniz. Bu hərflərin içərisindən
siz yalnız eyni rəngdə olan hərfləri toplamalı və səbətə yığmalısınız. Bir hərf 5 xaldır. Yəni, nə qədər çox xal qazanmağınız özəlinizdədir. Aydın oldu? Bəli. Aydın oldu? İndi isə başlayın. Beləliklə, 5, 4, 3, 2, 1. Bitdim. Beləliklə, dostlarımızı topladıqlar, hərflər sayaq. Gəlin, gəlin, yanıma dostlar, gəlin, gəlin, gəlin. Günəş komandasından başlayaq. 1, 3 4 Əla dostum 5 6 7 Güzel dostum Əla 7 Şam Beləliklə, günəş komandasından olan dostumuz 7 cüt hərf toplaya bildi. Bir cüt 5 xal olduğundan günəş komandasının 35 xalı oldu. İndi isə ayıldız komandasının topladıqları hərflər sayaq. Aha 1 3 Oy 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 oy. Beləliklə mənim xoşladığım hər. 4 4 Beləliklə ayıldız komandasının olan dostumuz isə 4 cüt hərf toplaya bildi. Bu da o deməkdir ki, günəş komandasının 35 Ayıldız komandasının isə 20 xalı oldu. Təbriklər dostlar, siz keçin əyləşin, mən isə keçid alım ikinci oyunumuza. Dediniz ki, içinizdə diqqətli, bacarıqlı, istedadlı uşaqlar var. Elə isə iki diqqətli dostumuz buyursun buraya. Gəlin, gəlin. Hədəf vurma oyunu. Bu oyunda
dostlarım da dediği kimi, diqqət çox önəmlidir. Hədəfləri diqqətlə nişan almalı və aşırtmalısınız. Bir hədəf üçün sizə 10 hal verəcəm. Hər şey göz önündədir. İlk kim başlayacaq? Sən dostum, elə isə buyur bu nişanları. Qarşıda isə hədəflər qoyub. Sənin işin onları vurub aşırtmaqdır. Və son 14 dəstən gələ biləcəyinizə əminsiniz? Elə isə sizə uğurlar. Başlayın. Ay, təsirləmirik. Aha, dostum. Səncə siz qalib biləcəksiniz, yoxsa onlar? Alınmadı. Dostum. Siz kazanacaksınız yoksa onlar? Eşitmedim siz. Eşitmedim. Biz. Evet. Güzel. Hədəf aşırda biləcək kim? Olmadı. Sən bacaracaqsın. Biraz nişan al. Diqqətlə nişan al. Və. At. Dostumsun, yalnız. Nişan qaldı. Nə olar dostum, nə olar. Diqqətlə nişan al. Və beləliklə. Güneş komandasının olan dostumuz yalnız bir hədəf aşırda bildi. Direk ayıldız komandasının olan dostumuz bu işin öhdəsindən necə gəlcək? Dostum. Güzel bir hədəf aşırdıq. Heyecan dolu dəqiqələrində artıq bir hədəfini açdın. Çox heyecanlıyam ki, sizdə... Dostum. Bir hədəf 10 qaldı. Ayıldız komandasının olan dostumuz yenə də bir hədəf aşırda bildi. Bir hədəfdə 10 xal olduğundan həm Günəş komandasının, həm də Ayıldız komandasının hər iki komandamızın da 10 xal oldu. Təbrik edirəm dostlar, az da olsa hədəf aşırda bildiniz. Bunun özü də böyük işdir. Qarşıda hələ 2 oyunumuz var. Odur ki, gəlsin 3-cü oyunumuz. Gəlib çatdıq 3-cü oyunumuza. İpatlama oyunu. Cəld olan 2 dostumuz buyursun buraya. 4 dəqiqə ərzində ipatlayacaqsınız. Və bu dəqiqə ərzində kim daha çox ipatlasa sayacaq. Həmin dostumuz məndən 50 xal qazanacaq. Aydın oldu. Bəli.
Buyurun, mən iplərinizi sizə verim. Arada biraz dayanıb dincinizi ala bilərsiniz. Baxın, rəqibinizdən geri qalmamağa çalışın. Hazırsınız? Bəli. Eşitmədim, hazırsınız? Bəli. Elə isə başladıq. Dostlarıma oyun növdəsindən əla gəldilər. Amma təqil əfəsdilər. Onlar biraz otursun, dincəlsin. Mən isə bu oyunda 50 xalı qazanan komandamızı açıqlayım. Beləliklə, ip atlama oyununda Günəş komandasından olan dostumuz 292 dəfə ip atlamağı bacardı və 50 xal qazandı. Digər komandamıza da alqışlar düşür. Çünki Ayıldız komandasından olan dostumuz 132 dəfə ip atlamağı bacardı. Ancaq təəssüf ki, xalı çox olan komanda qalib salır. Eyb yox, siz də 4-cü oyunda qalib gələrsiniz. Beləcə gəlib çatdıq 4-cü oyunumuza. Vaxtın necə keçdiyini bilmədik. Uşaqlar, yarılmamısınız ki? Xeyir! Elə isə. Gəlsin, dərdinci ayrımız. Sonuncu oyunumuzu oynamasından əvvəl, istəyirəm sizə bir neçə sual. Bax, bugünə qədər yarışlarda iştirak edən dostlarımızın qeyri-adi istedadları, bacarıqları olub, nə bilim, gözəl şeir danışanı. Rəsim çəkəni, əl işi olanı, nağıl danışanı və s. Bəs sizin hansı qeyri-adi bacarıqlarınız var? Mənim bilmədiyim. Yəni, dərsdən başqa nə bacarsınız? Mən gözəl rəsim çəkməyi bacarıram. Mən də rəsim çəkməyi çox sevirəm. Mən dərsdən başqa rəsim çəkməyi və əl işləri hazırlamağı çox sevirəm. Əl işlərinə isə bəzək verməyi daha çox sevirəm.
Mənim belə bir xüsusiyyətim var. Bayramlar və unudulmaz tarixləri əzbər bilirəm. 31 dekabr Dünya Azərbaycanlıların Həmrəlik Günü, 1 yanvar Yeni İl Bayramı, 20 yanvar Ümumxalq Hüzün Günü, 26 fevral Xocalı Soyqırımı Günü və Milli Matəm Günü, 8 mart Qadınlar Bayramı, 20 mart Novruz Bayramı, Qurban Bayramı, Ramazan Bayramı. 31 mart Azərbaycanlıların soyqırımı günü, 9 may faşizm üzərində qələbə günü, 28 may respublika günü, 15 iyun Azərbaycanlıların milli qurtuluş günü. Afərin dostum, belə bacarıqları olan dostlarımız çoxdur. Adətən televizorda baxanda fikirləşirəm ki, görəsən bunları doğrudan bilir, yoxsa haradansa oxuyur. Ancaq indi tam əmin oldum. Bayaq dediniz ki, hələ bir oyunumuz qalıb, bəlkə keçək oyunumuza. Sona qalan iştirakçımız yaman səbirsizdir. Yoxsa elə bilirsən, səni yarışdırmadan buradan göndərəcək. Xeyr dostum, səhvin var. Bizə qonağı olan dostlarımızın hər biri burada yarışaraq öz hünərlərini göstərir. Sən də yarışacaqsan, səninlə birgə. Rəqib komandada sana qalan iştirakçımızdır. Odur ki, buyurun buraya. Gəlin. Futbol oynayacaqsınız. Bir-bir. Yəni, bir dəfə sən, bir dəfə isə sən. Hər biriniz qapıdan 10 top keçirməlisiniz. Bacarıb 10 topun 10-unu da qapıdan keçirə bilsəniz, bir topa görə 10 toplamda isə neçə? 100 xal qazanacaqsınız. Başlayın.
Güneş komandasından olan dostumuz yalnız 3 top keçə bildi. Təəssüflənirik. Çünki həftənin qalibini açıqlayırıq. Hələliklə. Həftənin qalibi. Xala, ay ulduz komandası. Güneş komandası gözəl oyun nümayiş etdirdi və 95 xal qazandı. Ancaq hər zaman dostlar, hər zaman deyirəm. Qazanmaq yox, öyrənmək önəmlidir. Odur ki, keyfimizi pozmuruq. Və bu həftəlik bu qədər deyirik. Gələn həftə yenə görüşməyəm deyilə. Sağ olun.